Bugündən yeni marşrut xətti istifadəyə verilib. 10 nömrəli müntəzəm marşrut xətti üzrə avtobuslar Yasamal Yaşayış Kompleksindən Bakı-Axşəhər istiqamətində hərəkət edəcək. Bununla da Yasamal Yaşayış Kompleksindən sakinləri şəhərin müxtəlif nöqtələrinə fasiləsiz olaraq marşrut dəyişmədən hərəkət edə biləcəklər. Sərnişin avtobusları Yasamal Yaşayış Kompleksi, Elmlər Akademiyası, İçəri Şəhər, Sahil, 28 May, Şah İsmail Xətai metro stansiyaları və Bakı-Axşəhər marşrutu üzrə hərəkət edir. Marşrut xətti üzrə Bakubasa məxsus müasir, komfortlu avtobuslar sərnişinlərə xidmət göstərir. Neçə-neçə marşrutlar biz dəyişirdik, çox əziyyət çəkirdik. İndi Allaha şükür, indi rahat biz gedəcəyik, birbaşa sahilə gedəcəyik. Mən həmişə uşağı gözü xəstədir, xəstəxanaya aparıram. İki marşrutla gedirdim, indi laf daha yaxşı. Bu marşrutla getmək bizə daha sərfəlidir. Marşrutdan istifadə eləmirəm şəxsən özüm. Öz şəxsi minik maşınım var. Amma ailə üzvlərim istifadə edir. Bu açılan marşrut da o istiqamətdə çox gözəl, yəni ki, məqsədə uyğun şəkildə təşkil olunub. Avtobusda gediş haqqı kartla həyata keçirilir. Yeni Yasamal yaşayış kompleksi Axşəhər hansı ki yeni salınan qəsəbələrdir və elə təkcə yeni Yasamal yaşayış kompleksində təxminən 7000-dən artıq əhali yaşayır və burada çox ciddi zərurət var idi ki, əhalinin burada yaşayan sakinlərin şəhərin müxtəlif hissələrlə əlaqələndirilməsi təmin olunsun birbaşa marşrut xəttinə və bu səbəbdən də belə deyək də yeni 10 nömrəli müntəzəm marşrut xətti təşkil edildi. Yeni Yasamal yaşayış kompleksində də sərnişin sayına uyğun olaraq, tələbata uyğun olaraq marşrut xəttinin belə deyək də hərəkət sxemində dəyişikliklər və yaxud da alternativ marşrut xətlərinin açılması gələcəkdə mümkündür. Mayıs Ağayev bildirdi ki, Bakı Nəqliyyat Agentliyi tərəfindən vətəndaşların rahatlığını təmin etmək üçün şəhər ətrafı qəsəbələrdə marşrut xətlərinin yenilənməsi və yeni marşrut xətlərinin təşkili istiqamətində tədbirlər davam etdirilir.